Hörmətli izləyicilərimiz, xəbərə keçməzdən əvvəl videonu bəyənməyiniz və kanala abunə olmağınız xahiş olunur. İzmirin Buca qəsəbəsində dostu Salih Cançetini öldürdüyü səbəbindən həbs olunan Deniz Önü ifadəsi hamını heyrətə salıb. Dostunu öldürdüyünü etiraf edən gənc eyni qıza aşıq olmuşdu. Özümü itirmişdim dediyi bəlli olub. Məlumata görə, parkda alkoqol aldıqları növbədə aralarında dava düşüb. Bu zaman dostuna bıçaqla ürəyindən zərbə indirib. Həkimlərin səylərinə baxmayaraq həyatını xilas etmək mümkün olmayıb. Baş verənlərdən çox peşmanam deyə qatil ifadəsində bildirib. Dünyada yeni pandemiya 5-8 quş qripi virusuna görə başlana bilər. Bununla bağlı tədqiqata diqqəti Medical Press portalı yönəldib. Qeyd edilir ki, Çin alimləri yeni pandemiyanın quş qripi virusu ilə bağlı olacağını açıqlayıblar. Beifenshi və George Gao virusun yaranma yayılmasının tarixini izləyiblər. Onlar bildiriblər ki, quşdan 2010-cu ildə Çində ördəklərdə aşkarlanıb. 4 il sonra Yaponiya və Cənubi Koreyada da yoluxma halları qeydə alınıb. Virusa yoluxanlar arasında ev və vəhşi quşlar da olub. Virus 2016-cı ildə Hindistanda, Rusiyada, Monqolistanda, ABŞ-da, həmçinin Avropanın digər ərazilərində aşkarlanıb. 5-8 virusu 2020-ci ildə artıq 46 ölkədə qeydə alınıb. Bu, virusun artım qabiliyyətini göstərir. Beifenshi və George Gao bu halda qeyd ediblər ki, yoluxanların müayinəsi zamanı 5-8-in insanlar arasında ötürülməsi əlamətləri aşkarlanmayıb. Onlar həmçinin diqqəti virusun yüksək patogenliyinə yönəldiblər.